Dəyərli müştərilər, vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanda, mərkəzdə parkla üzbəyüz, qazlı və kupçalı binada 3 otağa düzəlmə və şəxsi istifadə üçün təmir edilmiş mənzildir. Bütün əşyalarla birlikdə satılır. Burada yerləşir sanuzel. Mətbəx girişdə salınıbdır. Kompakt evdir. Ümumi sahəsi 63 kvadrat metrdən ibarətdir və 3 otağa düzəldilib. Gəlin daxil olaq otaqlarla da tanış olaq. Buradan keçirik mənzilin qonaq otağı ilə tanış oluruq. Burada yerləşir qonaq otağı. Evdən yalnız televizor çıxır, qalan hər bir şey qalır. Qonaq otağından yataq otaqlarına keçməyə yer qoyulub. Burada yerləşir birinci yataq otağı, uşaq yataq otağıdır. Normaldır bütün otaqların ölçüsü. Buradan da keçirik mənzilin digər yataq otağına. Burada da yerləşir ikinci yataq otağı. Sənəd kupçadır və kupça əldədir. Yataq otağından eyvana keçməyə yer də qoyulub. Eyvan plastik pəncərə ilə bağlanıb. İsitmə sistemi, kombi aparatı və radiatorları quraşdırılıb. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.